Salam əziz dostlar, xoş gördük. Bu videoda informasiyanın ölçü vahidlərindən danışacağıq. Belə ki, informasiyanın ən kiçik ölçü vahidi 1 bitdir. Bundan əlavə olaraq 1 bayt, 1 kilobayt, megabayt, gigabayt, terabayt, petabayt, eksabayt və yenə də artırmaq olar, zetabayt, yotabayt kimi ölçü vahidləri var. Amma ən çox misallar, məsələlər, tələb olunanlar 1 terabayta qədərki səviyyədə soruşulur. Burada işarələrini görə bilirik. Yazılış qaydası 1 bit ilə bit olaraq yazılır. 1 byte, byte və yaxud da ki B olaraq yazılır. Elə bu şəkildə qəbul olunub. Kilobayt gördüyü artıq və digərlərində həmçinin. Və bunların da qarşılığı olaraq qarşısında yazılır. 1 byte'in 8 bit olduğu, 1 kilobayt'in 1024 byte olduğunu görə bilirik. Bundan sonra isə hər gələn özündən əvvəlkindən 1024 dəfə fərqlənir. Bu şəkildədir. 1 kilobayt 1024 byte'dir. 1 megabayt 1024 kilobayttır. 1 gigabayt 1024 megabayttır. 1 terabayt həmçinin 1024 gigabayt olaraq qəbul olunub. Və təbii ki, burada biz sadələşdirmək üçün informatikada 2 üstü şəklində yaza bilirik. 8 biti bərabərdir 2 üstü 3 bit şəklində. 1 kilobaytı, yəni 1024 baytı 2 üstü 10 bayt şəklində. 210 1024-ə bərabərdir. 210 kilobayt şəklində bərabərdir 210 megabayt şəklində və 210 burada da gigabayt şəklində yaza bilərik. Biz burada ifadələri 200 şəklində göstərməklə həll edəcəyimiz misalları daha rahat edə bilərik. Əks bir suallar soruşa bilər bizdən. Bunu daha rahat izah edə bilməkdən ötürü bizim indiyə qədər tətbiq etdiyimiz bir qaydanı nəzərinizə çatdırmaq istəyirəm. Biz qəbul etmişik ki, 1 dəqiqə bərabərdir 60 saniyə. O zaman bizdən soruşula bilər ki, 1 saniyə neçə dəqiqədir? X yazırıq. Tənasüb qaydasını həll etməyə çalışırıq və X bərabərdir 1 bölək 60 dəqiqə alırıq. Bunu artıq bilirik və eyni qaydanı burada da tətbiq edirik. 1 byte əgər 8 bitdirsə, o zaman 1 bit neçə bayt olar? 1 bitdə yenə də x. Buradan da x bərabərdir. 1 bayt vuraq 1 bit bölək 8 bit. Bitlər burada geçsə bərabərdir 1 bölək 8 bayt almış oluruq. Burada 8-də 1-i də biz 1 bölək 2 üstü 3 şəklində yaza bilirik. Burada qeyd eləmişik. Həmin o ifadəni də 2 üstü mənfi 3 bayt şəklində yaza bilirik. Və eləcə də digər ölçü baytlarında da eyni tətbiqi eləyə bilirik. Burada 1 kilobaytın bərabərdir 1024 bayt olduğunu tapmışıqsa, o zaman 1 bayt bərabərdir 1 bölək 1024 kilobayt, bu da bərabərdir 2 üstü mənfi 10 kilobayt yaza bilirik. Bu anlayış digər ölçü baytlarına tətbiq olduğuna görə hər birini ayrıca bu şəkildə yazmıram. Artıq yəqin ki, başa düşdük ki, bu çevirmələr necə ola bilər? Yəni, bunun tərsi olmuş olur. Və bunları daha yaxşı anlaya bilməkdən ötürü bir neçə misalın həllinə baxaq. İlk olaraq, sadə bir misalla başlayaq. 1, 8 byte sualdır neçə bit. Bunu tapmaq üçün 8 byte-i bu olaraq da yaza bilərəm. Eyni şeyi yazıram buradan. Bərabərdir. 8-i olduğu kimi saxlayıram. 1 bayt neçə bitdir? 8 bit. Həmin onun qarşılığını gətirib burada yazıram. Bu da bərabərdir. 64 bit. Əgər tələb olunarsa, 2 üstü 6 bit şəklində də saxlaya bilərik. 16 gigabayt bərabərdir neçə kilobayt? Bunu da eyni şəkildə 16 gigabayt bərabərdir. Burada baxırıq ki, biz gigabaytdan kilobayta keçəcəyik. Amma kilobaytla gigabayt arasında megabayt var. Demək ki, biz əslində birinci növbədə megabayta keçməliyik, sonra isə kilobayta keçid eləməliyik. 16-nı olduğu kimi saxlayırıq. 16 gigabaytın yerinə onun megabayt olaraq qarşılığını yazırıq. Yəni 1024 megabayt. Az öncə göstərmişdim, 1024 megabayt da 2 üstü 10 şəklində yaza bilərəm.
16 vurak gigabaytın yerine yazıram. 2 üstü 10 megabayt. Bunu yazdıq. 16'ını da əslində 2 üstü 4 şəklində göstərsək. 2 üstü 4 bırak 2 üstü 10. Və megabaytın da yerinə neçə kilobayt olduğunu yazacaq. Minimum 4 kilobaytdır. Bu da yenə də 210 kilobayt olaraq qarşılığını yazırıq. 210 kilobayt. Biz artıq kilobayta gəlmiş olduq. Odur ki, hesablama işini yerinə yetirsək, 224 kilobayt qiymətini almış olarıq. Üçüncü bir misala baxaq. Bu misalda da yazırıq 64 bitin yerinə yazırım bərabərdir 64 bitin yerinə bunun qiymətini yazacağıq. Biz burada görmüşük 1 bayt 8 bitdir. O zaman 1 bit isə 8-də 1 bayt idi. Bunu da göstərmişdim. 1 bölə 8 bayt bu da bərabərdir 8 bayt tapmış oluruq. Vaxt itirmədən növbəti bir misala keçək. Bu şəkildə yazıram. Mega bayt bərabərdir neçə gigabayt. Bu misalda da diqqətli olmaq lazımdır. Biz gigabaytdan megabayta keçid qaydasını burada yazmışıq. 1 gigabaytın 24 megabayt olduğunu yazmışıq. İndi isə megabaytdan gigabayta keçirik. O zaman həmin o 1 bölünsün ifadəsi şəklində yazacağıq. Bu ifadəni yenidən yazıram. 30720. 1 megabayt neçə gigabaytdır? Və yaxud ki, yazılış qaydasında da görə bilərsiniz. 1 megabayt 1 bölək 1024 gigabayt olduğu üçün bura yazıram. Gigabayt. Artıq biz bu ifadəyə gəldik. Sadəcə bir qədər sadələşdirməliyik. Bu ifadəni bu şəkildə yazıram. 3072 vuraq 10 şəklində yazıram. Bunu isə 1024 şəklində saxlayıram və gigabayt. Bu da bərabərdir. 3072 3 bırak 1024'dür. Ona göre 3 bırak 10 bölük 1 gigabayt. Bu da beraberdir. 30 gigabayt almış oluruq. 4'te 1 megabit. Bu da beraberdir. Neçə kilobayt. Bu misalda da diqqətli olmaq lazımdır. Gördüyünüz gibi burada megabayt değil, megabitdir. Ve biz bunu kilobayta keçməliyik. Ona göre de bu şekilde yazırıq bunu. İlk olarak bunu biz 4'te 1 megabiti megabayta keçirdik. Ondan sonra ise kilobayta keçirdik. 4'te 1 mega 1 bit dedik ki 8'de 1 bayttır. Meganı saxladıq. 1 bölü 8 baytı yazdıq. Bu da bərabərdir. 4'te 1 1 bölük 2 üstü 2'dir. Üstüne çıxacaq. 2 üstü mənfi 2. 8'de 1 1 bölük 2 üstü 3'dir. O da yuxarı çıxdığı zaman 2 üstü mənfi 3. Megabayt alırıq. Burada qeyd elədik. 1 megabayt 1024 kilobayt, yəni 210 kilobaytdır. Odur ki, bunu bu şəkildə yazsa 200 mənfi 5 olur. Megabaytın da yerinə 210 kilobayt yazırıq. Bu da bərabərdir 205 kilobayt 32 kilobayt. İndi də bir nümunə yazaq və bununla yekunlaşdırmış olacağıq. Deməli 224 224 baytın bərabərdir neçə megabayt olduğu tələb olunarsa baytdan megabayta keçid var. Biz də baxırıq baytdan kilobayta, kilobaytdan megabayta keçməklə biz artıq bunu hesablaya bilərik. Burada yazıram 224 bayt bərabərdir. 224-ü olduğu kimi saxlayıram. 1 bayt neçə kilobaytdır? 1 kilobayt 1024 baytdırsa 1 bayt bərabərdir 1 bölə 1024 kilobayt. Bu da bərabərdir 1 bölə 210 kilobayt. Buradan da 210 yuxarı çəkdiyi anda 200-ü mənfi 10 kilobayt şəklində yaza bilərəm. Bunu yaz bərabərdir. Davam edirəm. 224 bırak 210 214 kilobaytın yerinə də neçə megabayt olduğunu yazacağıq. 1 megabayt 1024 kilobaytdırsa o zaman 1 kilobayt bərabərdir. Birbaşa yazsam 200 mənfi 10 megabayt.
Bu da vursun 2^-10 megabayt. Bunu da sadeleştiririk. 2^4 megabayt. Bu da bərabərdir 16 megabayt olduğunu alırıq. Deməli biz ölçü vadilərinin bir-birinə əlaqəsi olan hissəni yazdıq. Onlara aid bir neçə misal nümunələr işlədik. Ümid edirəm ki, xoşunuza gəldi. Hər birinizə uğurlar.